Salam Natəvan. Natəvan, bax mən sənin taleyin haqqında bir neçə suallar verəcəm və biz bundan da öncə sənin taleyin haqqında çoxdan ki tanışıq və sizin başınıza gələn bütün hadisələrində şahid olmuşam, yəni öz etirafın əsasında. Sən ikinci tale qurmuşsan, ikinci ailə həyatı qurmuşsan, ancaq bundan öncə birinci ailən olub. Bu birinci ailənin, demək sən artıq ailəni dağıdıblar daha doğrusu. Necə oldu ailə qurdun? Sənin başına nə işlər, hansı işgəncələr gətirdilər və hansı dözülməz işgəncələrə məruz qaldın? Siz üç evladını itirdin onların, yəni sənə verdikləri işgəncələrin sayəsində. Dediyinizə görə özünüz, hətta özünüzə qəsd eləmək istəmişsiniz ki, həyatdan vidalaşasınız. Necə oldu? Özünüz danışa bilərsiniz bu haqda. Necə oldu ailə qurdunuz? Mən atam ki, anam ki, deməli, verdilər də, ev aladığında mən ərə verdim. Zəskəbinlə, ərə verdilər mən. El adəti ilə? El adəti ilə. Mən də ailə qurdum. Ailə qurdum, gəldim. Sonra mənə işgədələr verdilər onlar. Bilmədim ki, bunlar mənə işgədələr niyə verirlər. Sonra təzə gəlin olan vaxtı. Təzə gəlin olan vaxtı da. Bilmədim. Əkəzə bunların da içində varmış ki, mənim qardaşıma öz qızlarından vermək. Qız alıb qız vermək də bizdə elə adətdir. Mən də bilmədim də. Sonradan ki, bunlar mənimlə prinsip apardırlar. Sonra uşağım hamilə qala-qala mənə işgəcə verirlər. Yenə mənə demirdilər ki, içlərdən nə fikirləri var bunlar. Mənə demə bilmədim bunların içində nə fikirləri var. Ondan sonra mənə... Nə işgəncəsi verirdilər? Mənə çıxpırdılar, vururdular. Qaynanan da döyürdü. Qaynanam ki. Bəs qaynatam ona vaxt... Qaynatam dedi, yaxşı eləsə, vur onu. O vaxt ki, vur ki, o qızını gəhabat aldı o qardaşına. Mən də anama getirdim, anam belədir, mənim həyatım belədir, ana qurub, anam mənə kömək gəlir. Ana dedi, getdik oğula dedi ki, bəs belə. Qardaşım dedi, yox. Mən deyir, mən bacımın deyir, elə qururlar deyir, göz yaşı qurulmur bacımın deyir. Mən onların qızları almaram. Sonra alınmadı, heç cür alınmadı. Sonra üç dənə balam buldum. Üç dənə balanız olan müddətdə sizə hansı işgəncələri verdi həyat yoldaşın? Hansı işgəncələri verirdi? Mən vururdular. Yıldaşım məni vururdu, meşədə də odun doğra, dedim daşıya bilmirəm. Sonra 10 kisəsi qoydu başıma, ha çaydan dedi ki, çoxu izlə, mən dedim ki, içə bilmərəm, axı çaya düşdüm. Özü boş gedirdi, 10 kisəsini sənə verir. Sən də hamilə idin. Hamilə idim, qumarla oynuyordum, gedir kəndə qumarla məşğul idim, nə bilim, nə iş gələdim, nə iş gələdim. Meşədə səni döyürdü. Mən döyürdü ki, sən get odun gətir, mən də odun gətirirdim. Zülm elədi mənə, çırpırdı mənə, ayaqlarımı elə vururdu ki, çubuğu. Bəs o qorxmurdu ki, sən uşağı itirə bilərsən? Yox, qorxmurdu. Sonra bu atamı vurdu başıma, başım yarıdı, bir dəzində tədimi patlaq-patlaq vurdu başım. Ağlayırdım mən ki, mənə kömək olsun, ay Allah, elə dedim ki, Allah mənə üzü kömək olsun. Anamama demirdim, məsələdim, anam yazdı, xəstə olurdu, ona demək olmaz heç nə. Elə belə işgəcə verirdi, dözə bilmirdim, axı götdüm. Evə qayıtdım. Evə qayıtdım da, gördüm yenə bu işgələrə mənə verir, bilmirəm nə qalmış. Bəs sən hamilə ola, bəs bu haqqı, bəs sənin başını yarmışdı bu, qaynanan bəs demirdi ki, sənə nə olub? Yox, heç nə demirdi. Bilirdi ki, oğlanlar bu, ola da... Özü öyrədirdi oğluna ki, bəs qızı belə elə ki, bu besin çıxsın burdan. Bu sənin birinci uşağında olub? Birinci uşağında, bəli. Birinci uşağında. Sən həyətdə də işləyirdin orada? Həyətdə işləyirdim. Malqara saxlayırdım da, kətdə malqara saxlayırdım. Və sən bu işlərin öhdəsə necə gəlirdin? Yəni, heç olmasa o işlərin... Eləməsədim, mənə davaşırdı, döyürdülər mənə, deyək, eləməlisən. Deyək, eləməsən, səni bax, burada öldürüb, başını kəsərik, deyir. Sonra? Sonra mən də eləyirdim işlə, nə deyirdi qaynatam, mən də eləyirdim qorxuda. Sonra mənə pis-pis adlar qoyurdu qaynatam. Pis-pis adlar qoyurdu, dedi ki, səni öldürəcəm, pasqaya qoyacaq, anana göndərəcəm, belə-belə şeylər. Pasqaya qoyacaq? Hə, səni göndərəcəm, ananın yanına. Qaynatan deyirdi. Qaynatan ağzıcılar deyirdi. Sonra uşaqla bir dəfə mənə ilə vurdu ki, çıxartı çöldə, qar-qar vaxtında, mən uşaqla mənə ilə vurdu, çöldə saxladı, haçaladı qapını. Uşaqla bir yerdə? Uşaqla, bələkli uşaqla bir yerdə. Mən çaldı çöldə, dedi ki, evə girmə, səni evdən qovuram. O vaxt ki, mənim qızımı aldın qardaşına.